Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Arayk Arutyunyanın əlində fotosunu tutduğu əsgərinlə ölən nə itkin, nə də əsir düşən hərbçilərin siyasında adı var. Oxu 24 xəbər verir ki, bu barədə erməni jurnalist Anış Tırvanç bildirib. Qorq döyüşlərin ilk günündən səfərbərliyə alınsa da onun adına heç bir müharibə siyasında rast gəlmək olmaz. Hətta əsgərin ailəsi itkin düşənlərin yaxınlarının aldığı dəstəyi belə görmür. Ona görə ki, onun adı siyahıda yoxdur. Qohumları hələ də Qorqu Ermənistanın və Qarabağın hər yerində axtarırlar. Oğlanı tapmaq mümkün deyil, adı siyahılarda yoxdur, amma kilsəyə daxil olacaq bir fotosu var. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Azərbaycan ordusunun itkin hesab edilən hərbi qulluqçusunun nəşri tapılıb. Oxu 24. Xəbər verir ki, reportun Muğan bürosunun məlumatına görə 1999-cu il təvəllüdlü Teymurov Fərid Füzuli oğlunun nəşi doğulduğu Cəlilabad rayonunun Qarğılı kəndinə aparılır. Qeyd edək ki, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Fərid Teymurov 1999-cu il noyabr ayının ikisi Cəlilabad rayonunun Qarğılı kəndində anadan olub. Ötən ilin oktyabr ayının əvvəllərində Füzuli istiqamətində itkin düşüb. 3 ay yaxındır ki, ailəsinin onunla əlaqəsi tamamilə kəsilmişdi. Şəhidimiz subay idi. Allah rəhmət eləsin. Bugündən qalınlığı 15 mikrona qədər olan polietilen torbaların ictimai iaşə və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilib. Bununla bağlı ətraf mühitin mühafizəsi haqqında qanuna edilmiş dəyişikliklər qüvvəyə minib. Sənəd ölkə prezidentinin 2019-cu il 7 fevral tarixli Azərbaycanda plastik qablaşdırma tullantılarının ətraf mühitə təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planına əsasən hazırlanıb. Qalınlığı az olan plastik torbalar çürüməyə qarşı davamlı olduğu üçün təbiətin çirklənməsində daha böyük rol oynayır. Sənədə əsasən, qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, habelə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, bıçaq, boşqab və stəkanların sahibkarlar tərəfindən idxalı, istehsalı, ticarət, ictimai iaşə və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilib. Qanun polietilen torbalara münasibətdə 2021-ci il yanvarın 1-dən digər bir dəfəlik istifadə üçün nəzər. Rusiya ordusunda xidmət edən əsgərlər yeni il gecəsini qeyd edərkən onlardan biri valideynlərini özünə məxsus şəkildə təbrik edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə sosial şəbəkələrdə video paylaşılıb. Görüntülərdə Rusiya ordusunda xidmət edən əsgərin öz valideynlərini və qardaşını fərqli formada təbrik etdiyi görünür. Onun təbrikinə qoşulan əsgərlər bir ağızdan yaşasın Azərbaycan deyirlər. Həmin görüntünü təqdim edirik. ...2020-ci il ərzində Ağdam, Ağcabədi, Axsafa, Cəbrayıl, Füzuli və Qaradağ rayonları ərazisində 7000 partlayışı qeydə alınıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi məlumat yayıb. Məlumata görə, mina partlayışları nəticəsində 8 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb, 6 nəfər isə həlak olub. Ötən ilin 27 sentyabr tarixindən Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan Respublikasının dinç əhalisinə qarşı törədilmiş cinayətlər nəticəsində 93 nəfər həlak olub, 410 nəfər yaralanıb. Azərbaycan öz torpaqlarını işğaldan azad etməsindən və Ermənistan ordusunun ağır məğlubiyyətindən sonra ölkəsində xain elan edilən baş nazir Nikol Paşinyan yeni il mesajı yayımlayaraq xalqa müraciət edib. O, Türkiyə məhsullarının ölkəyə idxalının 6 ay qadağan edilməsi ilə bağlı açıqlamalar verib. Bu barədə Haber Global məlumat yayıb. Türkiyəyə 6 ay müddətində ciddi sanksiyalar tətbiq edirik. Bu qərarımızla Türkiyə bazarı sarsılıb. Əgər Azərbaycana dəstək verməyi dayandırsalar, qərarımızı təkrar gözdən keçirərik deyə o bildirib. Paşinyanın bu açıqlamaları sosial mediada gülüşlə qarşılanıb. Qeyd edək ki, Ermənistan hökuməti Azərbaycan qarşısında ağır məğlubiyyətdən sonra Türkiyə məhsullarının ölkəyə idxal edilməsini 6 ay müddətinə yasaqlayıb. İrəvan bunu təhlükəsizlik və Türkiyənin Qarabağda baş verənlərdə rolu ilə izah edib.
Koronavirusun yayılmasının qarşısının alınması məqsədilə Bakı-Quba, Bakı-Şamaxı, Bakı-Qazax yollarında quraşdırılmış xüsusi karantin postlarında Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları və polis əməkdaşları tərəfindən nəzarət profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə 2021-ci il yanvarın 1-də həmin postlarda müvafiq qaydada icazə almadan keçməyə cəhd göstərən Bakı-Quba yolunda 170, Bakı-Şamaxı yolunda 230, Bakı-Qazax yolunda 650 olmaqla ümumilikdə 1050 nəqliyyat vasitəsi müəyyən olunub. Onlardan 530-u Bakı istiqamətinə, 520 nəqliyyat vasitəsi isə regionlara geri qaytarılıb. Qeyd olunan müddətdə müvafiq istiqamətlər üzrə karantin rejimi qaydalarını pozan 20 nəfər barəsində inzibati tənbih tədbiri tətbiq olunub. Xətlərdə yaranan texniki nasazlıq səbəbindən 814 çağrı mərkəzi müvəqqəti olaraq işləmir. Bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, problem gün ərzində aradan qaldırılacaq. Vətəndaşlardan 9103 qaynar xətti ilə əlaqə saxlamaları xahiş olunur. İki il yanvar-noyabr aylarında qeyri-neft sektoru üzrə özəl subyektlər 512 milyon dollarlıq ixrac həyata keçirib. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzindən məlumat verilib. Belə ki, reytingə əsasən ilk yerdə 101,2 milyon dollar ixrac həcmi ilə Azərbaycan International Mining Company Limited şirkətinin Azərbaycan Respublikasındakı nümayəndəliyi gəlir. İkinci yerdə 88,8 milyon dollar ixrac həcmi ilə Sokar Polimer MMC qərarlaşıb. Birləşmiş Ərəb Əmirliklərindəki ən hündür tikili Azərbaycan bayrağının rənglərinə boyanıb. Ötən gecə Dubaydakı məşhur Bürc Xəlifə binasının üzərində Azərbaycan dilində Yeni İliniz Mübarək yazısı qeyd olunub. Binanın üzərində üç rəngli Azərbaycan bayrağı işıqlarla əksini tapıb. Torpaqlarımızda radio-televiziya yayımına başlanıb. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən oxaza verilən məlumata əsasən, işğaldan azad olunan ərazilərdə radio və televiziya yayımı məqsədi ilə radio-televiziya yayımı və PEYK Rabitəsi İstehsalat Birliyinin mütəxəssisləri Şuşa radio-televiziya yayım stansiyasının işini bərpa ediblər. Stansiyada rəqəmli TV yayım avadanlığı, anten feeder sistemi və 10 TV kanalın PEYK-dən qəbulu üçün baş stansiya avadanlığı qurulub, istismara verilib. Avadanlıqların elektrik enerjisi ilə təmin olunması üçün müvafiq işlər görülüb və Şuşa radio-televiziya yayım stansiyasından normal yayımı başlanılıb. Artıq Respublika üzrə yayımı həyata keçirən Az TV, Mədəniyyət TV, İdman Azərbaycan TV, İctimai TV, CBC TV, CBC Sport, Real TV, Xəzər TV, Azad Azərbaycan TV və ARB24 telekanalları Şuşa, Xankəndi şəhərləri və Xocalı, Ağdam, Bərdə rayonları eləcə də ətraf yaşayış məntəqələrinə yayımlanır. Eyni zamanda Azərbaycan radiosu və İctimai FM radiosu stereo, yəni tam keyfiyyətli rejimdə Şuşa, Xankəndi, Mingəçevir, Yevlax şəhərləri və Xocalı, Ağdam, Bərdə, Göyçay rayonları eləcə də ətraf yaşayış məntəqələrinə əhatə edir.